canlı bütlərdən söhbət edirsənsə, o canlı bütlər sənə nə xeyir verib ziyan verə bilərlər, o icazə verməsə. Və sən nə deyirsən? Nə deyirəm bəs? Əzəl qulluq heç nə namaz oruc deyil. Bir də hədis var. Buyurur: "Əl-ubudiyatu jawharatun kaunu harububiyyah." İbadət bir zövhdərdir ki, onun zatı rububiyyətdir. Bu nə deməkdir? Rububiyyət bəsləmək deməkdir bəsləmək yox. İtaət eləmək demək. Yəni əgər A B-nin rəbbidirsə, deməli A B-ni həm bəsləyir, həm də yiyəsidir. B ona təvə olmalıdır hər şeydə. Firq deyirdi: "Ən ərəb bu kül ə'ləmən sid uca rəbbinizəm. Elə bilirsiz, Firq deyirdi mən Allaham idarə eləyən mənəm. Mənə qulaq asacaqsınız, yoxsa Firq bütün var idi ibadət edirdi özü. Demirdi mənə ibadət eləyin", deyirdi mənə, "İtaət eləyin. Mənə təvə olun. Biz buna yox" Əşi namaz qırırsız qılın, oruçdur susun. Şibiz olmasın dünyadakı zalımların neyində eləsinlər. Sən namaz uğuldursan, nə deyirəm ki? Mən deyən kimi qıl, mən deyən vaxtı qıl, mən deyən yerdə qıl, Rəbbim mən ol. Əgər birinə təbəsənsə və təbə olduğun Allah tərəfindən təyin olunmuyubsa, bu o deməkdir ki, sən onun abidisən, qulusun. Allah buyurur ki, "Ənəbuddullah, Allaha qul olacaqsınız. Vəjitəne bu təğut Allahdan başqa" Dünyanın ən yaxşı adamına da qul olmayacaqsan. Şeytan heybətli deyil. Bunu yadı gözdə saxlayın, hüsrən yeniyetmələr. Şeytan necə şəkillə filmlərdə? Boyunu, fotçuqur. Yox, şeytan qəşəngdir, şirindir, baldır. Valla, şeytan şirin olmasa biz nə seçəş şirinliyi dünyaya? Şeytan şirindir. Şeytan yaraşıqlıdır. Daxili çox heybətçərdir. Yox, sözü tox yaraşıqlıdır. Çox qəşəngdir. İlan Əlvrəsan Hamar, ilanın bəzəyini var. Fulludur ya, dənizdə olsa da yemək lazımdı ona. Fulludur da, amma ya samcır və salam getdi işin qarısı. Zəhəri var. Şeytan deyil ədədi. Tağut eybəcər deyil, tağut çox şirindir. Bəzən Dünya gözəli bir qızdır. Hamı deyir ki, əl çəkirsən yox, mən ödəyərəm, o İstanbul qələbə məre. Şimdi bu tavcın, bu, bu şeytan deyil, bu mələkdir. Şeytandır. Ax ah, mələkdir, elə şeytan da mələklərin içində idi. Ham ah, ona mələk deyirdi. Allah iç üzünü çıxartdı o dırnaq arası mələyi. Güclü iradə lazımdır bunu anlamaq, güclü zehin lazımdır bunu başa düşmək üçün. Peyğəmbərlər gəliblər desinlər ki, insan azad ol. Azad ol. Bu azadlığı biraz izah eləyək.